Naxçıvan Dövlət Universitetində 2024-cü ilin yekunları və 2025-ci ilin prioritetləri mövzusunda media üçün brifinq keçirilib. Rektor Elbrus İsayev təhsilin aktual mövzuları barədə ətraflı məlumat verib. Brifinqdə təqdimatla çıxış edən rektor Elbrus İsayev vurğulayıb ki, universitet 10 fakültə, 45 kafedra, magistratura və doktorantura mərkəzi, əcnəbi təhsil alanlarla iş və hazırlıq mərkəzi, 3 kollec, 1 beynəlxalq məktəb və 1 gimnaziya olan müasir tipli və çox profilli təhsil sisteminə malik ali təhsil müəssisəsidir. Hazırda universitetdə bakalavr, magistratura, rezidentura və doktorantura daxil olmaqla 250-yə yaxın proqram üzrə hazırlıq aparılır. Ali təhsil ocağının dünyanın 150-yə yaxın universiteti ilə birbaşa əlaqələri var. Əcnəbi professorların universitetimizdə sayının artırılması istiqamətində sistemli iş aparırıq. Ötən il bu sahədə biz həm Türkiyədən, həm Almaniyadan, həm Amerikadan, həm Yaponiyadan çox qabaqcıl tədqiqatçıları, elm adamlarını universitetimizin alimləri sırasında tədrisə cəlb eləmişik və bu ildə bu rəqəm, bu faiz gözlənilibdir və daha da yüksələn xəttindən inkişaf edir. Bu sahədə universitetimiz 3 böyük beynəlxalq reytinq təşkilatı ilə əməkdaşlıq edir. Bunlardan biri Times Higher Education, ikincisi QS-dir və üçüncüsü ROR beynəlxalq reytinq təşkilatlarıdır. Brifinqdə diqqətə çatdırılıb ki, Azərbaycan ali təhsil məkanında ilk dəfə olaraq 2022-ci ildə Naxçıvan Dövlət Universitetində yaradılan IELTS mərkəzində, 2023-cü ildən fəaliyyət göstərən SAT Qeydiyyat və İmtahan Mərkəzində xarici universitetlərdə təhsil almaq istəyənlərə təhsildə əlçatanlıq təmin edilib. Eyni zamanda universitetdə 2024-cü ildə 27 konqres, konfrans və simpozium keçirilib. Ötən il Tibb fakültəmiz Avropa Tibb Tələbələri Assosiasiyasının EMSA-nın üzvlüyünə qəbul olunubdur və eyni zamanda qəbul olunmaqla yanaşı Naxçıvan Dövlət Universitetinin Tibb fakültəsinin tələbələrinin bu EMSA təşkilatı ölkə təmsilçisi hüququ qazanıbdır. Yəni gələcəkdə tibb sahəsində kim EMSA ilə əməkdaşlıq edəcəksə, Naxçıvan Dövlət Universiteti burada ölkə təmsilçisi qismində bu prosesdə iştirak edəcək. Tibb təhsili sahəsində Türkiyənin ən qabaqcıl ali məktəblərindən olan İstanbul Yeditepe Universiteti idi və biz ikinci tibbi forumu məhz bu universitetdə deməli türk dilli dövlətlərin tibb qurultayı adı altında keçirilməsinə nail ola bilmişdik. Elbrus İsayev bildirib ki, Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramının icrası çərçivəsində universitetin nəzdində gimnaziya açılıb, Cambridge Universitetinin lisenziyası əsasında Beynəlxalq Cambridge məktəbi fəaliyyətə başlayıb. Dövlət proqramının növbəti bəndi Naxçıvan Dövlət Universitetində IBM mərkəzinin istifadəyə verilməsi ilə bağlı olubdur. Dövlət proqramı çərçivəsində Naxçıvan Dövlət Universitetində sabah qrupları yaranıb. 21 tələbəni bu il biz tibb sabah qruplarına qəbul eləmişik. Onların dövlət proqramı çərçivəsində maddi-texniki bazasının, tədris imkanlarının artırılması istiqamətində işlər aparmışıq. Artıq sabah mərkəzi deməli qurulub. Bunun 2025-ci ildə istifadəyə verilməsi planlaşdırılıbdır. Rektor bildirib ki, müvafiq dövlət proqramı çərçivəsində Naxçıvan Dövlət Universitetinin nəzdində ikinci kampus üçün yeni torpaq sahəsi ayrılıb. Bu il ərzində Texnologiyalar Parkının, Açıq İdman Kompleksinin, sabah qrupları üçün mərkəzin, nəşriyyatın, İnnovasiyalar Mərkəzinin istifadəyə verilməsi gözlənilir. Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair dövlət proqramında Naxçıvan Dövlət Universitetində Naxçıvan Dövlət Universitetinin ikinci kampusunun və tibbi tədqiqat klinikasının yaradılması məsələsi qeyd olunubdur. 2025-ci ildə inşasına başlanılacaq. Bu sahədə artıq ilkin işlər aparılıbdır. Universitetin tələbə təşkilatları və incəsənət kollektivlərinin 2024-cü ildə uğurlu fəaliyyətləri ilə yadda qaldıqları da diqqətə çatdırılıb. Tələbə Elmi Cəmiyyəti, Tələbə Gənclər Təşkilatı, Tələbə Həmkarlar İttifaqı Komitəsi, Tələbə Turizm Könüllüləri, EMSA Avropa Tibb Tələbələri Assosiasiyası, ELSA Avropa Hüquq Tələbələri Assosiasiyası, FEMİDA Könüllüləri kimi tələbə qurumları Naxçıvan Dövlət Universitetinin qabaqcıl tələbələrini öz ətrafında toplaya bilib və bizim ötən ilin ən böyük uğurlarından biri də bizim Enactus komandamızın uğurudur. İncəsənət fakültəsi öz işini uğurla davam elətdirib və bizim ötən ilki incəsənət kollektivlərinin Muxtar Respublikamızın və ölkəmizin, eyni zamanda xaricdə bir neçə ölkənin cəmiyyət üçün, ictimaiyyət üçün təqdim elədiyi tədbirlər çox böyük Naxçıvan Dövlət Universiteti üçün uğurlu bir təqdimat sayıla bilər. Brifinqin sonunda media nümayəndələrini maraqlandıran suallar cavablandırılıb. Nəriman Nəcəfov, Atabəy Səyyad, Rəşad Əkbərov, NTV Xəbər.